Lənkəranda Azərbaycanın əməkdar artisti Adil Zeynalovun yaşadığı evin qarşısında xatirə lövhəsinin açılışı olub. Mərasimdə Respublikada fəaliyyət göstərən teatrların rəhbərləri, mədəniyyət işçiləri, ictimaiyyət nümayəndələri, mərhum aktyorun yaxınları, doğmaları iştirak edib. Mərasimdə sənətkarın həyat və yaradıcılığı barədə iştirakçılara məlumat verildi. Onunla uzun illər teatr və kino sahəsində çiyin-çiyinə çalışmış sənət dostları çıxış edərək aktyorla bağlı xatirələrini bölüşdülər. Adil Zeynalovun Lənkəran teatrının səhnəsində həm aktyor kimi oynadığı, həm də quruluşçu rejissoru olduğu səhnə əsərlərinin uzun illər tamaşaçıların yaddaşında qalacağı vurgulandı. Çıxışların sonunda mərhum aktyorun ailəsi adından tədbir iştirakçılarına minnətdarlıq bildirildi. Qeyd edilib ki, mərhum aktyor istər sağlığında, istərsə də dünyasını dəyişəndən sonra dövlət tərəfindən hər zaman diqqət və qayğı ilə əhatə olunub. Mən bayaq qeyd elədim, nəinki bir yerdə çalışmışıq, biz bir yerdə böyümüşük, bir məhəllədənik. Mən Adil müəllimi bir insan kimi qeyd etdim, həddən artıq bir dost olaraq, bir insan olaraq. Yəni onun kamilliyin, yəni həmişə deyirəm, qeyd edirəm, amma əlavə olaraq Adil müəllim böyük sənətkar idi. Mən bir neçə müddət teatra rəhbər elədim, eyni zamanda bir neçə tamaşaları qoydum. Məsələn, Neron kimi bir qəliz bir obrazı biz Adilə tapşırdıq. Neronu biz Türkiyədə göstərdik, festivalda göstərdik. Təsəvvür edin ki, bir neçə dövlətlər orada iştirak edirdilər. Bir aktyor kimi, yəni Adilin oynadığı bu rəngarəng bir aktyor kimi onu çox dəyərləndirdilər. Adətən xatirə lövhəsini ciddi bir hazırlayırlar, amma bu lövhədə Adil müəllim yüzü gülür, daima yüzü gülür. Bax, həmişə bax belə olub, yüzü gülər olub, həmişə şən olub. Allah rəhmət eləsin, qəni-qəni rəhmət eləsin, amma Adil müəllim ölmədi. Sənətkar ölmür. Adil müəllim daima yaşayacaq qəlbimizdə, teatr sevərlərin qəlbində. Dostluğumuz uzun illərə söykənir. Bizim dostluğumuz, yəni Naxçıvanla Lənkəran arasında nə qədər uzaq olsa da bu dostluq heç vaxt qırılmadı. Biz bir-birimizin övladlarının da toyunda yaxından da iştirak edirdik həmişə. Və bugün mənim bir vəfa borcum vardı. Mən Naxçıvandan bugün bura məhz o vəfa borcunu yerinə yetirməyə gəlmişəm. Gəlmişəm ki, Adilin bu gözəl günündə, o bu dünyada olmasa da, amma bugün onda oradan da gözəl günüdür. Xatirə gecəsi keçiriləcək, xatirə lövhəsinin açılışı, özümə borc bildim ki, burada iştirak edeyim və bütün Naxçıvan teatrının kollektivinin mən Adilə olan borcunu bugün gətirmişəm. Daha sonra Lənkəran Dövlət Dram Teatrının səhnəsində mərhum aktyor Adil Zeynalovun anım mərasimi keçirilib. Tədbir zamanı ölkədə fəaliyyət göstərən teatr və kino xadimlərinin aktyor haqqında söylədikləri fikirlər dinlənilib, həmçinin onun rol aldığı kino və tamaşalardan fraqmentlər mərasim iştirakçılarına təqdim edilib. Qeyd edək ki, əməkdar artist Adil Ağakərim oğlu Zeynalov 20 fevral 1960-cı ildə Lənkəranda anadan olub. 1977-ci ildən Nəcəf bəy Vəzirov adına Lənkəran Dövlət Dram Teatrında əmək fəaliyyətinə başlayıb. 2012-ci ildə əməkdar artist fəxri adına layiq görülüb. 12 mart 2020-ci ildə doğulduğu Lənkəran şəhərində vəfat edib. Eyüb Məmmədov, Eldəniz Qurbanov, Lənkəran.